Ölüm əslində yoxluq və heçlik deyil, əbədi diyara səfərdir. Əbədi diyara səfərdən sonra çoxları, çox az müddətlik də olsa, dünyaya yenidən qayıtmaq və xeyirxah salih əməllər işləmək istəyəcəklər. Ancaq şəhidlər yenidən dünyaya qayıdaraq bir daha şəhid olmağa arzulayacaqlar. Şəhidlər tarix yazır. Belə tarix yazan qəhrəmanlarımızdan biri də Bəkirov Təbrizdir. Bəkirov Təbriz Etibaroğlu 26 yanvar 1993-cü ildə Ucar rayon Bağırbəyli kəndində anadan olub. Təbriz ailədə 4 övladdan ilki idi. Orta məktəbi 1999-cu ildə Bağırbəyli kəndində 4 il oxuduqdan sonra Ucar rayonu 1 nömrəli məktəbdə davam etdirmişdir. Məktəbi bitirdikdən sonra 2010-cu ildə Gəncə Aqrar Universitetinin İqtisadiyyat Fakültəsinə qəbul olur. 2014-cü ildə ali təhsili başa vurub, həmin ili Bakı şəhəri ən saylı hərbi hissə sülhməramlı qoşunlarda xidmət etmişdir. 2015-ci ildə xidməti başa vurmuşdur. 27 sentyabr 2020-ci ildə vətən müharibəsi başlayır və Təbriz yenidən hərbi xidmətə çağırılır. Döyüşlərdə şücayətlə döyüşür və təəssüf ki, Təbriz oktyabrın 8-də Ağdərə rayonunda qəhrəmancasına şəhid olur. Təbrizin saf, səmimi, fədakar olduğunu hamı bilir. Bu ağır itki hər birimizi sarsıtdı. Məkanın cənnət olsun, nuruzlu şəhidim.